Salam değerli dostlar, her vaxtınız xeyir olsun. Söz verdiğim kimi size müntəzəm olarak mənə ünvanladığınız sualların cevabını vereceğim. Bugün de hemen gündü, hemen məqamdı. Ötən dəfə də müraciət elədim ki, nə sualınız olsa, hələ ki iş yerimiz bağlıdır, canlı cevap verə bilmədiyimə görə, canlı yayım təşkil edə bilmədiyimizə görə heç olmazsa qeyd edeyim. Sizi pəcmürdə qoymayım, intizarda qoymayım, cevaplar verim. İlk önce çoxlu sayda ünvanladığınız suallara göre teşekkür ederim. Bu artık sizin faal olmağınızı, dikkatli olmağınızı, kanalımızı izlemeyinizi, derinden izlemeyinizin bariz göstericisidir. Buna göre xüsusi teşekkürümü bildiririm. Ama ele suallar var ki, məni aşır, mənim bilik çerçevemde değil. Yeri olmayan suallar var. Mesela ben müraciət edəndə demedim ki bürc hakkında sual verin. Çünkü bürc hakkında sual olanda astrologiya yok. Ferdi qaydada bürc hakkında suallar olanda bu bunun ortaya getirilmesi için günlerle, saatlerle vaxt lazımdır ve onu derhal belə sadə sual kimi kabul edib cavablandırmaq olmur. Elə sorur, elə yazıb ki, mən Əkizlər bürcüyəm, məsələn, ruzim bərəkətim nə vaxt olacaq? Bu suala cavab verilmir. Bu suallara, ümumiyyətlə mən o suallara cavab vermirəm, vaxt aparan şeydir. Əkizlər bürcü, Azərbaycanda 100 mindən çox Əkizlər bürcü var. Biraz astrologiya, görücülük, falçılıq, nə bilim, nəsə Allahın ayəsi kimi baxmaq olmaz. O, nə bilək, hansı Əkizlər bürcü, hansı, nə bilim, ruzi, bərəkət. Bu biraz başqa şeydir, bu astrologiya deyil. Kimsə efirdə deyir, yalan falan bunu deyirsə, onun bizə aidiyyatı yoxdur. Bir adam haqqında, bir insan haqqında fərdi qaroskop hazırlamaq onun haqqında mini elmi işdir, yarı elmi işdir. Bunun üçün hər dəfə deyirəm, doğum saatına qədər dəqiq öyrənmək lazımdır, qan qrupuna qədər, doğum yerinə qədər və bir həftə gecə gündüz oturub onu işləmək lazımdır. Ona mənim vaxtım yoxdur, heç həvəsim də yoxdur. Yani o hakkımda düşünürler ki, yəqin mən adam falan kabul edirəm. Ama buna göre mən kabul eləmirəm. Bu işle məşğul deyiləm. Çünkü bir hafta gece gündüz bir adama nəsə hazırlanmaqdansa oturup daha çok insan için bir məqalə, bir psixoloji tez, bir nə bilim, mənəvi dəyərlərə malik süjet hazırlamaq olar ki, insanların maariflənməsində rol olsun. Belə suallarınız cavabsız qalacaq. Ne bileyim, mən filan bürcəm, filan bürcəm mənimki tutur. Mən ümumiyyətlə sevgidə bunu qəbul eləmirəm. Dəfələrlə bu barədə kanalımızda çıxış edib. İndi kimsə astrologiya həvəsi ilə deyirsə, boşuna qalacaq. Xüsusi olaraq astroloji cəhətdən müəyyən suallar var, o maraqlı suallar, onlara cavab verəcəm. Amma mən burada daha çox ictimai, siyasi suallara cavab vermək dedim. Bugün biz müharibə ərəfəsindəyik. Bugün bölgə, region gərgin bir durumdadır. Ölkədəki vəziyyət o qədər yaxşı deyil. İnsanların yaşayış durumu, dolanışığı, qidalanması çox ciddi problemlərlə üz-üzə qalıb. Siyasi dairələrdəki qarşı durmalar aşağı təbəqədə yaşayan insanları, sadə insanları zərb altında qoyur. Belə deyim də, yaşayış tərzini təkrar edeyim ki, çətinləşdirir. Bu dözülməzlikdən bağlı suallar gözləyirəm sizdən. Bəzi adamlar deyir, mənim bürcümü 2021 dənə gözləyir. 2021-ci il hələ avqustun axırı yazmağa başlayacağım. Bu haradasa noyabrın ortası, noyabrın axırı bitəcək. Həm siyasi, ictimai, həm astroloji. Noyabrın axırları bitir və dekabrdan onu sizin hüzurunuza təqdim edəcək, buraxacaq ki, baxasız, izləyəsiz. İndidən tezdir, hələ indiki dönəmi keçək. Qəlbəlik hələ 5 ay var, insanlar indidən gələn elə düşünürlər. Bu ili, bu günü üzərimizə düşən vəzifələri yerinə yetirək, məsuliyyətimizi dərk edək, öhdəliklərimizi başa çatdıraq, ondan sonra bir gələn il haqqında düşünməyə dəyər. Ona görə bu suallar, bəzi suallar var, ki, yenə də bürcünə bağlıdır, amma canlı yayım olanda kimsə nə bilim deyir, mənim ay bürcüm nədir, yüksələn bürcüm nədir. O həmin canlı yayım nə vaxtsa versək, işlər açılsa, biz gedə bilsək, onda qarşımda hesablanma belə deyim, sxemini qoyaram, dərhal onu cavablandıraram. Amma ki, ictimai, siyasi sualları, mənəvi suallara cavab vermək istəyirəm. Bəzi insanlar var, hətta
fikirlərini yazır. Mən keçən dəfə dedim, təkcə sual yox, fikirlərinizi yaza bilərsiniz, tənqidlərinizi yaza bilərsiniz. Bax, bu barədə mənim üçün maraqlıdır. Və hal-hazırda səhər saat, bu gün ayın deməli avqustun 17-sidir, səhər saat 10-dur. İndi son sualları da toplayıb sizlərə cavab verirəm. Ondan sonra növbəti yenə də bu videonun altından o sualları yazın. Nə sualınız olarsa, ölkə ilə bağlı, dünya ilə bağlı, o barədə sizinlə fikirlərimizi bölüşərik. Keçək insanların yazdığına. Sevil Süleymanova yazır ki, siz çox gözəl mövzulara toxunursunuz, lakin bu bizim məmurları qətiyyən maraqlandırmır. Onların dini də, inamı da, imanı da puldur. Əgər onlar xalqı düşünsələr, şəhid analarına, qadınlarına bu qədər laqeyd münasibət bəsləməzlər. Ancaq bu məmurlar onu unutmasınlar ki, artıq vaxtları alıb, bütün bu hərəkətlərinə lazımınca cavab alacaqlar. Az qalıb, artıq bu günlər qapının astanasındadır. Buna çox inanıram, təbii ki. Təbii ki, hər kəs cəzasını alacaq, yetimin malını yiyən, insanların haqqını tapdıyan insanlar mütləq cavabını verəcək. Amma nə vaxt necə onu Allahın ixtiyarına buraxaq. Onsuz da başlayıb o proses, amma yenə də davamı gələcək, daha sürətli gələcək. Adam Bakuvi yazır, salam Səbu bəy, Allah bütün haqq carçılarını qorusun, milli düşüncəmizi məhv edib, torpaqlarımızı düşmənə təhvil vermək üçün hər cür oyuna gedənlər gec-tez öz cəzalarını alacaqlar, təxminən eyni mövzudur. İnsanların, bax, görsünüz, hər kəs narazıdır baş verən proseslərdən, məmuriyyətdən, idarə etmə situasiyasından. Yazır ki, adam bakıb davam edir ki, amma biz də sakit dayanıb baxmamalı və hər birimiz öz missiyamızı yerinə yetirməliyik. İnsan olaraq haqqın yanında olmaq qədər şərəfli bir ömür yaşamalıyıq. Bu nə qədər çətin olsa da, o qədər də şərəflidir. Bəli, həm də nə qədər çətin olsa da, amma mümkündür. Doğru bir kodeks qoyub ortaya, doğru bir modul qoyub ortaya ki, gözləməklə bir şey olmaz. Biz qədərlər deyirik ki, hər şeyi Allahın ixtiyarına buraxaq. Allah özü də buyurur ki, zalimin zülmünə etiraz eləmək savabdır. Biz ibadət eləyirik, o Musa Peyğəmbərlə bağlı hədisdə var, deyir. Allah bir gün buyurur ki, sən mənim üçün neynəmsən, deyir, gecə gündüz ibadət eləyirəm, nə bilim, dini təbliğ eləyirəm, deyir, o sən özün üçün eləyirsən ibadəti, savab üçün, insanları da ora yönəldirsən ki, onlara xeyir olsun, bəs mənim üçün, deyir, axı bilmirəm neynəyim, deyir, bir yetimi geyindir, bir acı doyuzdur və bu mənə elədiyin, o boyda elədiyin ibadətlərdən qat-qat üstündür, o mənim üçündür, bir az var orada, onu görüb kim doyuzdur ki, ona o savabı yazan. Bax, bu Allah üçün görülən işlər. Doğrudan da bu mümkündür, bu mütləq olacaq. Bəxtiyar Abbas yazır ki, Peyğəmbərimiz və məsumlarımızın axır zaman haqqında çoxlu hədisləri var. Yəqin ki, tanışsınız, axır zaman amilinə münasibətimiz necədir? Yəni, bəzən indi çox sual verirlər ki, axır zaman gəlir. Axır zamanı nə biz, nə bizim nəvələrimiz görməyəcək. Bir tərəfin götürürlər ki, yəni qiyamətlə bağlı hədislər var, yazılmış o işarətlər var, kiçik əlamətlər var, onların kiçik qiyamətin daha doğrusu əlamətləri var, böyük qiyamətin əlamətləri var. Bir də kiçik qiyamətin heç əlamətləri düzgün, belə deyim, mərhələri şəkildə heç tamamlanmayıb. Ona görə o barədə düşünmək, bu daha çox ümitsiz adamların düşüncəsidir ki, görsən deyilər, Mehdi sahabə zaman qoy gəlsin, gör nəyə inəyəcək. Bunu da elə əslində o siyasi texnologları ortaya atıb ki, hər şeydən əlinizi üzəsiz, zalimin zülmünə qarşı çıxmayasız, deyəsiz, orada sahib zaman ağa gəlib bizi qurtaracaq, xilas edəcək. Bu belə olmur. Biz özümüz o mübarizəyə başlamalıyıq ki, o da gəlsin, bizim önümüzə düşsün, bir komandanlıq eləsin, bu zülmə qarşı vuruşmaq. Hərə özü bir tərəfdə olursa, onun gəlişi daha gec olar. Çünki insan mübarizə aparmalıdır. Mübarizə aparsaq, gücümüz çatmasa, artıq o deyir, zülm ərşə dirənir, amma dayanmadan biz ayaq üstə duruqsa, onu da gələcək. Gələcək ki, siz tək deyilsiniz, sizin himayədarınız var, Allah məni göndərdi və zülmü yer üzündən silək.
Yoxsa hələ oturur deyir, nə bilim, qiyamət belə gəlir, nə bilim, nə eləyir. Bu şeyləri insanların beyninə tez-tez salırlar ki, qoy insanlar, çünki qiyamət haqqında, dünyanın sonu haqqında düşünəndə mübarizə əzmi olmur, özünə qapılır daha çox. Bu 2012-ci dekabrın 21-i dedilər, ondan sonra 3 aydan bir indi də deyirlər. Çox təəssüf ki, insanlarımız da inana-inana gedir. Yadınızdadır, dedilər, aprelin 29-u dünya dağılacaq, nə bilim, asteroid gələcək. Neçə dəfə dedim ki, yalandır, görərsiniz ki, aprelin 30-u başqa şey deyəcəklər. Aprelin 30-u dedilər, mayın 13-ü daha bir dəhşətli asteroid gəlib yerə edər. Yenə də insanlar inandı. Ona görə artıq təksir eləmirəm. İnsan bir şuur olar, insanın zəkası olar, insan bir minimal elmi olar. Biliyorlar ki, bunu hər gün 2 gündən bir deyirlər, 3 gündən bir deyirlər. İndi inandırım sizi, sabah yenə desələr, yenə qorxacaqlar, hər şeydən əl üzəcəklər. Və bundan istifadə edən idarə edicilər yeyib talayır, deyir, olsun insanlar qorxuda qalıb. Necə ki, bu pandemiya şovsunu çıxardıblar, hamı qorxu içində qalır dünya üzrə. Bu, belə oyunlar var. Sonra, görək, ayrı nə yazır? Yeganə Əhmədova yazır ki, proyektdə, Türkçə yazılıb, daha doğrusu fransızca projedə. Növbədə yer kürəsinin elektrik kəsintisi və ya sanacaq, kəsintisi yanacaq, aralı yazılıb, yanacaq növbədə elektrik kəsintisi də yaşanacaq, belə bir anlaşılmaz bir şey yazılıb. Bu haqda veriliş hazırlayardız, bilgiləndirərdiz. Belə başa düşdüm ki, deyir, Türk proqramlarında bunu deyirlər. Türk proqramlarında o elmdən kənar olan adamlar, adını tutaq ki, astroloq qoyub falçılıqla məşğul olan adamlar, ümumiyyətlə, astrologiyanın A hərfini belə bilməyən adamlar gündə Venera filan yerə gəldi, filan şey olacaq, nə bilim, Mars qoç bürcünə daxil oldu. Bu, o deməkdir ki, nə bilim, dəhşətli bir şeylər olacaq, dəhşətli, qorxulu, müharibələr. Bunu deməyin özü də bayaq dediyim kimi insanları qorxuda saxlamağa xidmət edən bir amildir, bir üsuldur, bir priyomdur. İnsanları sanki qorxutmaqla, skandal yaratmaqla özlərini reklam edirlər və axırdamsa da boşa çıxır. Elektrik enerjisini kəsə bilməzlər. Qəza olarsa, başqa bir şey olarsa, o da müəyyən bölgədə. Çünki elektrik yaşam deməkdir, elektrik internet deməkdir. Və digər vacib amillərdən də hətta bu oyunları quranlara belə belə deyim ki, sərf eləməz oyunları quranlara. Həm də indi elə bir dönəm var ki, məsələn bizdə o şəkər zavodunda İmişlidə yerləşən. Onlar elektrik özü alır. Yadınızdasa Mingəçevir elektrik stansiyası partlayanda məsələn onlar zavodu bütün o deyəsən o çuğunduru, digər qarğıdalının o saxlayıb ondan o qaz çıxır, qazdan da nəysə hansısa formada, hansısa texnoloji üsulla elektrikə çevirdilər. Mən işıq idarəsində işləyən dostlarım var, dedim, bu necə olur, deyir, o elə bir üsulub var, amma ildə bir dəfə Azərenerji onlara işıq verir, çünki həmən ərəfədə onlar o texnologiyanı təmir edirlər, yenidən qururlar. İldə bir dəfə bir aydır biz işıq verir, qalan vaxt özlər. Yəni, belə zavodlar, işıq, özündən işıq verən çox var. Dünya, həm də dünyanın işıq sistemi bir yerdə deyil ki, tutaq ki, Amerikada söndürəsən, Azərbaycanda da sönür. Hər yerdən təcrü dolunsaq belə, bizdə işıq yanar. Yəni, bu biraz üslubdur. Amma yox, hansısa bir oyun olsa ki, bütün dünyada tapşırsa ki, işıqları tutaq ki, günün müəyyən müddət söndürün. O da, onlar da boş şeylərdir. Bu təzə müstəqil olanda gündə 2 saat, 3 saat işıq verirdilər. Dünya dağılmırdı ki. Yəni bu qorxutmağa hesablanmış fikirlərdir, boş verəsiz gərək. Aygün İbişova yazır ki, deməli, məcburi köçkünəm, evim eşiyim yoxdur, çətinliklə 3 övlad böyüdüb, mükəmməl tərbiyə və ali təhsil vermişəm. O bir olan Allahın köməyi ilə oğluma evlənmək qismət olmur nədənsə, hər dəfə əmma çıxır. Bu qismət, əmma çıxmaq, bu biraz mistik sual verirsiniz. Bu böyütmüsünüz, bu qədər savab iş verirsiniz, oxutmuşsunuzsa, o Allahın qismətidir, ya oğlunuz biraz aktiv olmalıdır. Siz o hansısa bir əşya, hədiyə, mal almaq deyil ki, gedib haradasa hansısa bir dükandan alasınız.
Bu artıq mənə aid sualdır və mən bunu qəbul eləmirəm. Tarixi də yazıb. Deyir, ümidimi kəsmişəm, özümü günahkar bilirəm. Bu doğru yanaşma deyil, əzizlərim. Bu qədər mistikaya, bu qədər nə bilim, Allahın o verdiyi lütfdən siz yararlanıb sağ-salamat böyütmüşsünüz, uşaqları oxutmuşsunuzsa, onda bir zamanı var, onda bir dövr var. İndi elə bir dövrdür ki, mənim də çox dostlarım var, artıq 35, 40, 42 yaşları var. Zəmanə çətinləşib, bunu fərdiləşdirmək olmaz. Normal idarə etmə olsa bizdə, normal işləri olsa, maaş olsa, hər şey yaxşı olsa, insanları təmizliyə gedən insanların qabağını kəsib, ancaq pis olan yerlərə yönəltməyə həvəsləndirməsələr, televiziyalarda bu şovlar insanların əxlaqına balta vurmasa, hər şey hamı, insanlar yaxşı olar, bir-birinin insanların etibarını itiriblər, inamını itiriblər, oğlanlar qıza şübhəyə yanaşır ki, görəsən bu təmizdir yoxsa yox, qızlar da oğlanlara. Böyük əksəriyyət belədir, ona görə çox çətindir, çox, yəni tək sizdə deyil, bütün ölkədə belədir. Allaha həmd edək, ümid edək, dualar edək ki, istədiyimiz olsun. Yoxsa ümidimiz mücəm. Ümid üzmək, ümidsizlik şeytandan gəlir, dinimiz buyurur. Qətiyyən olmaz. Hər kəsin bir dönəmi var. Hər halda evlilikdir, övladdır, başqa şeylərdir, evdir. Bunu Allah birbaşa belə deyib ki, sərəncam verir ki, bu olsun. O olma dedi, ol demədikcə olası deyil. Ona görə ümid üzmək filan yox. Bəlkə oğlunuzun özünün bir nəsə bir düşüncəsi var, problemi var. Onu bilmək lazımdır. Azər Hüseynov yazır, mən Azərbaycanımızdan narahatam. Ölkə başçısının dəyişməsini istəyirəm. Bu olacaqmı və nə zaman? Azərbaycanda haqq ədalət hökm sürəcəkmi? Millətimə görə narahatım. Sizin cavabınız mənim üçün önəmlidir. Narahat olmaq az şeydir. Bu deyirsiniz Azərbaycan. Azərbaycanın ayaqda durması üçün, çiçəklənməsi üçün hər gün özünüzə sual verin. Bax, mən nə eləmişəm, nə eləyə bilərəm, hansı işlərim olub, hansı fəaliyyətim olub, nailiyyətim olub. Yoxsa qıraqdan durub narahatım, o bilirsiniz nə olur? Bombalayırdılar bizi 92-ci ildə, 91-ci ildə. BMT deyirdi, biz çox narahatıq baş verən vəziyyətdən. Aprel döyüşlərində dedilər ki, burada insanlar, əsgərlər həlak olur, bundan çox narahatıq. Nə bilim, Azərbaycan hökuməti Rusiyanın Ermənistana silah verməyinə çox narahatıq. Belə-belə suallar verirlər, narahatıq. Bu da sizin dediyiniz incimiyin, biraz ona oxşuyun, narahatıq. Hamı hər şeydən narahatdır, amma o narahatçılığı toplum olaraq aradan qaldırmaq üçün biz nə edirik? Məsələ bundadır. Qıraqdan durub o qədər narahat olaq ki, lab ağlayaq, havalanaq, qışqıraq. O olmur. Bu elə bir sistemdir ki, siyasət. Gör prezident ailəsi olsa nəsə olasıdır. Bu deyil, bu sistemin özünü dəyişmək üçün lazımdır. Hətta hökumətin də dəyişmək istəyəndə ona da insanın özün içində bir təpər olmalı, vəhdət olmalıdır. Ortaya arqumentlər qoyub, nəyin doğru, nəyin yalan olmadı, olduğunu göstərmək lazımdır. Ona görə kənardan narahat olmaq azdır. Həm də mən görücü deyiləm, elə hər şeyi görəm. Nə bilim, başqa biraz o sualınızın özü mənəkdir doğru, biraz. Bir var, məsələn, siyasi politologiya, texnoloji cəhətdən baxırsan, siyasi texnologiya, o üstündən də astrologiya, bir də öz müşahidələrimiz, ortaya bir şeylər çıxır. Amma Azərbaycan, elə suallar çox verirlər, axırı necə olacaq? Bir əvvəlini bilək, yəni tarix baxımından, bugünün yaşayaq və dirçəldək, axırı özü gələcək. Rüxsarə babayı yazıb ki, toylara nə vaxt icazə verəcəklər, görəsən, bu xoş xəbər deyin. Nəvəm 8 aydın nişanlıdır, 3 dəfə toyun vaxtını təxirə salıb. Bu yüzlərlə, minlərlə belə adamlar var. Hətta mən eşitdiyimə görə aprelin əvvəli Naxçıvana bir yaxın adamların, qohumlar var, elçi gediblər, elə yollar bağlanıb, bugünə qədər hələ oradadırlar. İndi arada o təyyarələr işlədi, bilməm, onda qayıtdılar yoxsa yox, görün, aprelin əvvəlindən gediblər, elə qalmışdılar orada. Yəni, belə hallar da var. Bu, artıq ümumi dünyanın bəlasıdır. Ona görə biz heçinə deyə bilmərik. Səkinə Qaybaliyeva yazıb, Səbu müəllim, mən bəzi şəhid anaları tanıyıram ki, onlar vətən uğrunda qurban verdikləri oğulları haqqında 10-15 dəqiqəlik xatırlama xarakterli sujetlərin çəkilməsinə arzu edirlər.
Ha, keçen defa söhbətimdə demişdim ki, keçmiş döyüşçülərdən çəkməyə film üçün sujetlər, kadrlar çəkməyə başlamışam. Ona rəğmən sual verib böyük ehtimalla. Onların övladları həmişə xatırlanmalıdır. Bu onların haqqıdır. Çox təəssüf ki, televiziyalar şəhidlərimiz haqqında portret xarakterli sujetlər çəkmirlər. Özləri də etiraf edirlər ki, bu qadağandır. Burada da çox mənalar gizlənir. Təbii ki, şəhidlərdən, qəhrəmanlardan danışmağı özlərinə sığışdırmırlar. Qeyri gizli, aşkar, qeyri aşkar, gizli olan qüvvələr qadağan edib. Yalnız belə deyək ki, mübariz tutaq ki, İbrahimov haqqında danışırlar. O da artıq Türkiyə televiziyası o qədər onu təbliğ edib ki, seriallara salıb ki, artıq bunu mümkün deyil danmaq. Amma digərlər var. Mən elə ötən söhbətimdə o barədə danışmışdım. Ötən dəfə axırıncı suallardan oldu, yarım çıx qalmışdı. Dedim, genişdir cavabı. Nuray Mamedi yazır ki, 3-cü Dünya Müharibəsi haqqında nə deyə bilərsiniz? 3-cü Dünya Müharibəsi nə biz görəcəyik, nə nəvələrimiz. Yəni, yaxın zamanlarda deyil. Yəni, demirəm, vaxtını biləm. Amma yəni, yaxın 50 ildə, 100 ildə elə bir şey yoxdur. Çünki dünya artıq indi 2-ci Dünya Müharibəsi ərəfəsi deyil, 40-cı illər deyil. İndi dünya müharibəsi olarsa dəhşətli bir şeylər olacaq. Bax, indi hal-hazırda söylüyürlər ki, Qarabağda savaş başlayacaq. Yunanistanla Türkiyə artıq qarşı-qarşıya gəlib. Artıq hərəsinin öz ittifaqları var, tərəfdarları var. Bunların heç biri olmayacaq. 2020-ci ildən gedir. Sonrakına baxarıq. Çünki sonraki illəri hesablamamışam. 2020-ci ildə nə Yunanistanla Türkiyə müharibəsi olacaq, nə Qarabağda hərbi əməliyyatlar. Bu Qarabağla bağlı zaten ilin əvvəlində demişdim ki, bu il Qarabağ bölgəsində hər hansı hərbi əməliyyat olmayacaq. Maral Babayeva yazıb ki, Səbu bəy, Belarusiyada son nə olacaq? Lukashenko gedəcək, amma hələ ki davam gətirir onu, çünki güc resursları var, hələ davam gətirir. Amma artıq belə deyək ki, o kisə yırtılıb gedəcək. Mən dünən də yəqin gördünüz, 120 minlik miting var idi, etiraz aksiyaları var idi, tətillər edirlər, belə bir şey. Bunun hamısını Rusiya edir. Həm müxalifətdən, həm miqdərdən qarşı-qarşıya qoyur ki, başqa ölkələr də elədiyi kimi Belarusiya zəifləsin, daha çox nəzarət altında olsun. Amma belə getməyəcək. İndi çox böyük ehtimalla 6 ay və ya 1 il ərzində Lukashenko artıq davam gətirə bilməyəcək. Bunu da görəcək. Amma bu günlərdə, nə bilim, kimisə gəlməyi, dəyişməyi mümkün deyil. Çünki onun oturuşmuş bir, 26 il oturuşmuş bir hakimiyyəti var. Turan Allahverdiyev deyir ki, Putinin Naxçıvan haqqında dedikləri haqqda nə deyə bilərsiniz? O barədə soruşur. Bunun Putinin dediyini heç ağlım kəsmir. Naxçıvan olsa da zaten ermənilərin tamahında olan bir bölgədir. Amma Türkiyənin Atatürk'lə Lenin'in də müqavilə, SSR ilə Türkiyənin müqaviləsi də var idi ki, hətta Sovet dövründə əgər Naxçıvana hərbi müdaxilə olarsa, çünki Atatürk bilirdi ki, ermənilər biraz o ada kimi qalan, Azərbaycan özünə birbaşa yolu olmayan Naxçıvan hər an blokadada saxlayıb, ona hücum edib tutmaq olar, belə düşünürdülər. Və ona görə də o uzaq görənliyi eləyib onu müqavilə bağladılar ki, Naxçıvana hərbi müdaxilə olarsa biz də hücum eləyəcəyik, qarşısını alacaq. Ona görə boş şeylərdir. Ümumiyyətlə, Putinin belə dediyini mən inanmıram. Yəni, ağılsız, o qədər da ağılsız saymıram onu. Səma Vəliyeva deyir ki, Qarabağı almaqda kimlərsə bizə kömək olacaq. Ümumiyyətlə, hər bir müharibədə tərəfdaşlar və rəqiblər olur. Özümüz ala bilərik, təki, belə deyim ki, başqa müdaxilələr olmasın. Azərbaycan ordusunun yarısı ilə Yerevana qədər ala bilərik. Biz tərəfdə, yəni Tərtərdə, Bərdədə, Ağdamda belə bir söz, dualar edirlər ki, Allahım, sən bizi erməni ilə baş-başa burax. Yəni, bir onlar qalsın, bir də biz onda kim gücü varsa göstərək. Prezident də son dövrlərdə çıxışında demişdi, asan xidmətdə ki, ya təkbə-tək döyüşək. O da ona bənzər bir şeydir. Kimlərsə köməyi filanı lazımdır. Rusiya olarsa bizə də təbii ki, onlara kömək elədik ki, bizə də kimlərsə kömək eləyir. Artıq bu Azərbaycan-Ermənistan çərçivəsindən çoxdan çıxıb.
Qəndilə Şahlarova, Azərbaycan hara gedir, məhv olacaqmı, xilas olacaqmı? Belə bir sualdır ki, bunu verməyin özü səhvdir, verməyin özü biraz laqeydlikdir. Azərbaycan heç hara getmir, Azərbaycan yerindədir, həmişə də yerində olacaq. Biz hara gedib getməməyimizdən gedir söhbət. Onda hər kəsin fərdi yanaşması var. Kimsə həyatını risk atır, millət üçün çalışır, insanların maariflənməsi üçün. O şov xarakterli, əxlaqi cəhətdən, mənəvi cəhətdən aşağı olan düşüncələrdən azad eləmək üçün gecə gündüz çalışır. Adam da var, qıraqdan baxır, elə deyir, əşi, bu millət düzələn deyil, bu millətdən işinə çıxmaz. Millət yatıb, özü ayıqdır, bütün millətin yatdığını görür. Belə-belə deməklə insanları daha da ruhdan salırlar, Allah elələrindən qorusun. Punt 777 yazır ki, bu il pandemiya qutaracaq mı? Biri qutaracaq deyir, biri qutarmayacaq deyir. Bu pandemiya siyasi bir oyun olduğuna görə biz onu bilə bilmərik. Mən həmişə deyirəm, kefləri nə vaxt istəsə, Ümumdünya Səhiyyə Təşkilatının kefi nə vaxt istəsə, onda da deyəcək ki, bitdi. Vaksinlər çoxdan hazırdır, amma qoymurlar insanlarda tətbiq oluna, uzadırlar. Bu, həmişə dediyim kimi, iki qüvvə arasındakı savaşdır. O, nə vaxt savaş bitəcək, onda da sona çatacaq. Bir yazıb, Bayram Quliyev yazır ki, Qarabağın azad olduğu günü bizə xəbər verir. Azad olduğu gün özümüz təyin edəcəyik onu. Cəmi 28 gün ərzində biz Qarabağı tamam ala bilərik. Sadəcə əmr verilməlidir və salam. Nə vaxt əmr verilsə, desə, Qarabağ uğrunda, Ali Başkomandan desə ki, Qarabağ uğrunda savaşa başlayırıq, cəmi 28 gün ərzində oranı almaq olar. O günü özümüz təyin edirik. Bugün geçsək, bugündən sayacaq 28 gün. Yəni, azı 28 günə biz həll eləyə bilərik. Yəni, biz bilə bilmərik o şeyləri. Bəxtiyar Abbas yazır ki, informasiya yayılıb ki, 2023-cü ilin sentyabrına qədər məktəblər, məscidlər açılmayacaq. İnformasiya yayılır, informasiya çox şey yayılır. Elə bu işin başında duran Bilqeyis dedi ki, 2021-ci ildə bitəcək məsələn. Ona daha çox inanmaq olar, çünki öz əllərindədir. 2023 deyirlər, sonra nə bilim, 2050 filan, belə-belə deyirlər. Bax, girişdə dediyim o, insanları ruhdan salmağa, insanları qorxu içində saxlamağa xidmət edən bir informasiyadır bu. Ruslan yazıb ki, Səbu bəy, sizcə gələn ildən bizim xalq da tam demokratik, bizim xalq da tam çox daha dəni bitişik yazırlar, mən qızıqlanıram əslində ona, bu Azərbaycan orfoqrafiyasını, Azərbaycan dilinin orfoqrafiyasını belə darmadağın elmək olmaz. Filan sözünü falan yazırlar. O barədə də gərək bir dəfə danışmışam, bir dəfə də danışam. Deyir, gələn ildən bizim xalq da tam demokratik ola biləcək yoxsa yox. Hələ biraz demokratik olaq, ondan sonra tam demokratik ola bilər. Azərbaycanda azad mətbuat yoxdur. Azərbaycanda müstəqil fikir deyə bilən bir kanal yaxud da mətbu orqan, xüsusən də mətbu orqan, xüsusən də çap məhsulları yoxdur. Hansısa cəsarətli bir məqalə yaza. O YouTube kanalında olan o kəskin fikirlərdən ancaq xaricdə olan kanalların dedikləridir. Yəni, Azərbaycanda mümkün deyil. İndi bu birinci buradan başlamaq lazımdır. Təəssüf ki, yenə də suallar qaldı. Dini suallar da var burada çoxlu. Üç barədə astroloji cəhətdən canlı yayımız olana qədər xahiş eləm, suallar yazmayın, bax, təbliğ edin. Yenə də nə sualınız olsa, məhz bu videonun altına yazın ki, mən onları qeyd eləməyim daha asan olsun. Diqqətinizə görə sağ olun, kanalımıza abunə olmağı da unutmayın.